Ermənistan yaxın 4 həftə ərzində Azərbaycanla sülh sazişinin bütün müddəalarını imzalamağa ümid edir. Bunu Ermənistan prezidenti Vaqın Xaçaturyan Ritursa müsahibəsində deyib. Onun sözlərinə görə İrəvan bu ilin noyabrında Azərbaycanda keçiriləcək BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına qədər Bakı ilə sülh sazişinin 16 maddəsini imzalamağa ümid edir. Ümid edirik ki, gec tez buna nail olacaq deyə Ermənistan prezidenti bildirib.